Tarım Nazirliyinin dəstəyi ilə Heyvandarlıq Elmi Tədqiqat İnstitutunda seminar keçirilib. Müasir firma modeli mövzusunda təşkil edilən seminarda Rusiyadan dəvət olunan mütəxəssislər öz təcrübələrini bölüşüblər. Seminarda vurgulanıb ki, fermerləri yem bazasının, eləcə də müasir firmaların təşkili kimi suallar həmişə narahat edib. Bununla yanaşı, fermerlərə müasir texnologiyanın tətbiq olma sahələrini aşkar edib, onların tam dürüstlüyü ilə üzə çıxarılması istiqamətində işlər də qarşıda duran mühüm vəzifələrdəndir. Məsələ bunun üçün də Heyvandarlıq Elmi Tədqiqat İnstitutunda fermerlərin bu sahədə maarifləndirilməsi çərçivəsində işlər həyata keçirilir. Bu yöndə aparılan tədbirlərə xarici mütəxəssislərin cəlb olunması işin keyfiyyətinin artırılmasına xidmət edir. Öz innovativ təşriflərimizi verməklə ümid edirik ki, bütün fermerlərə dəstək ola biləcəyik, potensialı hiss edirik, onlara laborator şəraitdə tədbiqi dəstək verə, eləcə də innovativ avadanlıqlarla təmin edə bilərik. Hər bir fermerin individual sualını cavablandırırıq. 130 ildən artıq olan təcrübəmizlə biz hər bir fermerin nəyə ehtiyac duyduğunu müəyyən edirik və bu istiqamətlərdə köməklik etməyimiz mümkündür. Seminar xarakterlidir, interaktiv keçirilir. Rusiyadan mütəxəssislər dəvət olunur. Onlar dünya mahiyyətli bir mütəxəssislərdir və biz bunu borc bilirik ki, bizim fermerlərə onlar müəyyən öz fikirlərini, innovativ fikirlərini çatdırsınlar. Çünki artıq bizdə respublikada sütçülüyə böyük diqqət yetirilir. Bununla əlaqəli düzgün planları, startı düz vermək üçün bu mütəxəssislər Azərbaycana dəvət olunur. Deməli, biz Azərbaycanda rəsmi nümayəndəsi olaraq bu tədbirləri təşkil edirik. Respublikamızda kənd təsərrüfatının inkişafı son illər yüksək səviyyədə davam edir. Heyvandarlıq Elmi Tədqiqat İnstitutunda da bu sahənin inkişafı üçün dövlət proqramı çərçivəsində mühüm işlər görülür. Dövlətimizin strateji yol xəritəsinə əsasən Azərbaycan Respublikası Kənd Təsərrüfat Nazirliyi tərəfindən iki böyük layihə icra olunur. Göygöl rayonunda Heyvandarlıq Elmi Tədqiqat İnstitutunun nəzdində 100 başlıq sağmal kompleks, damazlıq kompleks inşa edilir. Yəqin ki, bu ilin sonuna qədər təhvil veriləcək və 1000 başlıq yenə də damazlıq, qoyunçuluq və keçilik ferması da inşaat olunur və bugünkü gündə də orada qızğın işlər gedir ki, ilin sonuna qədər, yəni gələn ilin əvvəlində bunlar təhvil veriləcək. İki gün davam edən seminarda iştirakçıları müasir ferma modeli mövzusunda maraqlandıran suallar cavablandırılıb. Mövzu ətrafında diskussiya aparılıb. Fəal olan iştirakçılara sertifikatlar təqdim edilib. Elnur Vahidoğlu, Ramin İmranoğlu, Göygöl. Davam edir futbol.